Salam dostlar, mən yenidən efirdeyim. İki sınıfda stres atmışdım. Bəyənən olmayıb və bu günlər mən saç düzəldim əlindən. Stol heç nə yoxdur və mən əlimlə eləyəcəm. Bax. Gördüyünüz kimi hiç olmadı. Gördüğünüz gibi arkada kardeşim var. Gördüğünüz gibi böyle saç alındı. Yine böyle. Neyse şuraya. İşte. Önce de başa bakacağım. İşte bu. Neyse bakalım. Gözde de bir. Bakın. Resmen anam diye bir telefon. Anne. Kızım sen al. Sağ olun. Salamat qalın. O birisi videomda görüşmək üzərə. Sağ olun.